Salam, hər vaxtınız xeyir. Mərkəz Gömrük Hospitalının Facebook səhifəsindən canlı yayımdayıq. Bugün uşaqlarda ən çox gördüyümüz qasıq kanalı patologiyalarından biri olan, xüsusilə də uşaq urologiyasında bilinən bir problem olan kriptarxizm, yəni enməmiş xaya problemindən danışacağım. Bilirik ki, enməmiş xaya yeni doğulmuş uşaqların hər yüzündən təxminən vaxtında doğulmuş uşaqların üçündə rast gəlinir və bu rəqəm təbii ki, yeni erkən doğulmuşda, yəni vaxtından əvvəl doğulmuş uşaqlarda və kilosu 2500 qramın altında olan uşaqlarda bu rəqəm 35-40%-ə qədər yüksəlmiş ola bilər. Kriptarxizm problemi, yəni enməmiş xaya problemi tək tərəfli ola bilər və iki tərəfli ola bilər. Biz daha çox sağ tərəfin kriptarxizmini görürük, çünki enmə prosesi zamanı sol tərəf birinci enir, sağ tərəf daha sonra enir və buna görə də sağ enməmiş xayaları sola görə daha çox görürük. 10% ehtimal isə iki tərəfli ola bilər. Biraz da genetik olaraq və embriyolojik olaraq məlumat vermək istəyirəm ki, ümumiyyətlə necə baş verir bu proses? Hamiləlik vaxtı 6-cı həftə ilə 10-cu həftə arasında Müller inhibitor faktor, yəni xromosom XY bəlli olduqdan sonraki dövrdə hansı ki, kişi cinsi formalaşacaq və qadın orqanlarının baskılanmasını təmin edən hormonun ifrazı nəticəsində iki yöndə orqanlar inkişaf etməyə başlayır. Və 10-cu həftədə artıq biz bilirik ki, xayalar formalaşmağa başlayır 6-cı 10-cu həftələrdə və xayanın özünə məxsus ifraz etdiyi hormonlar ki var. Bu hormonların təsiri ilə bir də qubernakulum dediyimiz bir toxuma var. Onun vasitəsilə xaya doğumun sonuncu həftələrinə qədər xayalığa doğru enməyə davam edir. Yəni qarın arxasından, qarın içərisində doğru və xayalığa doğru enməyə davam edir. Bu enmə prosesində qubernakulum, yəni xayanın ön hissəsində gedən və onu endirməyə çalışan toxuma qarın zarı, periton dediyimiz orqandan istifadə edərək bir əlcəyin barmağı kimi qasıq kanalının içərisinə girir və xayanı xayalığa endirir. Bu proses normalda hər iki tərəf xaya üçün 35-38-ci həftələrdə tamamlanmış olması lazım. Hər hansı bir faktor, bu çevrə faktoru ola bilər, genetik faktor ola bilər, xayanın ifraz etdiyi, emmədə iştirak edən hormonların əksikliyinə bağlı ola bilər. 100% səbəbi bilinməsə də, amma bilinən səbəblər arasında bunlar daha çoxdur deyə adlarını çəkirəm və bəlli bir səbəbdən xaya enmə prosesində endiyi yolun bir hissəsində qalır və oradan aşağıya enmir. Bu prosesin problemin adı da enməmiş xaya olur. Və belə deyək, normalda enməmiş xayalar doğulduqdan sonra neonatoloq tərəfindən yeni doğan bölməsində müayinə olunduğu zaman artıq onun problemi ortaya çıxmış olur və biz uşaq cərrahları, uşaq urologları bu xəstələri müayinə etdiyimiz zaman nələrlə qarşılaşa bilərik? Öncəliklə onu deyim ki, bir uşaqda enməmiş xaya problemi varsa nələr baş verə bilər? Təbii ki, burada 5T dediyimiz bir durum var. Nədir bu? Burada tümör, yəni gələcəkdə bədxəstəlişə çevrilə bilər. Torsion, yəni xayanın burulma riski yüksəkdir, yüksəkdə qaldığına görə. Travma, yəni normalda xaya xayalıqda olduğu zaman yağ toxuması və arxadan zərbələrə azaldacaq bir toxumalar olduğuna görə, hərəkətli bir toxuma olduğuna görə, qasıqda olduğu zaman, yüksəkdə olduğu zaman arxasındakı kanalın sərt toxumalardan ibarət olduğunu nəzərə alsaq, travmalara məruz qalma ehtimalı yüksəkdir. Atrofiya, yəni xaya yuxarıda qalarsa inkişafı ləngiyir, xüsusilə də temperaturun təsirindən məruz qalaraq və infertilitə, yəni 5-ci dediyimiz infertilitə sonsuzluq baş verə bilər ki, bu da ilərləyən dəqiqələrdə bu haqda məlumat verəcəm. Ümumiyyətlə, bu 5 problemin toplusunda da bir uşaq yetişirsə, təbii ki, bu uşaqda da psixoloji problemlərin olmaması mümkün deyil. Biz uşağı müayinə edirik və burada 2 tablo ilə qarşılaşa bilərik. Birinci növbədə hər iki tərəfdə xayalar yerində olmaya bilər, yəni yüksəkdə ola bilər və ya bir tərəfdə yerində olub, bir tərəfdə yerində olmaya bilər. Yəni bir tərəfli və iki tərəfli kriptarxizmlə qarşılaşa bilərik. Yaxud da bir tərəfli və iki tərəfli non-palpable testlə, yəni ümumiyyətlə xaya yoxdur. Belə bir tablo ilə qarşılaşa bilərik. Bizim fizik müayinəmiz çox önəmlidir. Ümumiyyətlə xayaların diaqnostikasında, ələ gələn xayaların diaqnostikasında cərrahi göstərişi qoymaq üçün qızıl standart bizim əl müayinəmizdir. Bundan başqa xayanın həcmini, boyunu, əlavə toxumaların olub-olmamasını müəyyənləşdirmək üçün kalsifikasiya, yəni daşlaşma kimi bilinən problemlərin olub-olmamasını müəyyənləşdirmək üçün ultrasəs müayinəsi qızıl standartdır. Əgər bir xayada
biz əməliyyat düşünürüksə, birinci növbədə ultrasəs müayinəsini istəyirik. Ultrasəs müayinəsində xəyanın boyu və həcmi haqqında bizə məlumat verilir və yaxud da xəyanın ümumiyyətlə olub-olmamağını müəyyənləşdiririk. Deyək ki, xaya yoxdur, əlimizə gəlmir. Bu zaman ultrasəs müayinəsində də bunu təsdiq ediriksə və bu artıq non-palpable test, yəni ümumiyyətlə yerində olmayan xaya deyil, non-palpable test kimi qiymətləndirilir. Bu zaman nə ola bilər? Təbii ki, qarın içərisində ola bilər. İndi o haqda məlumat verəcəm. Xayanın olma, ektopik yerləşmə ehtimalları da var. Təbii ki, nəyə görə əl müayinəsinin üstündə dururam? Çünki biz alışırıq sadəcə xayalığı müayinə etməyə, amma bəzən xaya sadəcə xayalıqda yox, qarşı xayalıqda, penis kökündə, qasıq nahiyəsində, dəri altında, anus ətrafında olub, bu qarın ön divarına yaxın yerləşə bilər ki, bəzən də bu ektopik xaya dediyimiz, yəni yer dəyişmiş, yəni normal yerində yox, başqa yerində olmuş ola bilər. Bu baxımdan da o hissələri də gözdən keçirməkdə fayda var. Əgər biz bir uşaqda kriptarxizmin hər iki formada, yəni non-palpable, yaxud da ki, yüksək skrotalda və yaxud da inguinal kanalda olduğunu təyin ediriksə, ilk 6 ay içərisində, yəni uşaq doğulandan ilk 6 ayına qədər ümumiyyətlə əməliyyat təyin etmirik cərrahi olaraq. Endokrinolojik olaraq başqa bir yanaşma var təbii ki, əgər iki xaya yerində yoxdursa araşdırıla bilər. Amma ilk 6 ay içərisində ən azından cərrahi müdaxilə olunmur. Bunun səbəbi ondan ibarətdir ki, bilirik ki, emmə prosesi 6 ayına qədər davam edir. Tədqiqatlar göstərir ki, 1 yaşından sonra xayanın öz-özündən emmə ehtimalı 1%-ə düşür. Yəni 1%-ə düşür. Ona görə və tövsiyə olunur ki, ilk 6 ay içərisində gözləyək, bu rəqəm yüksəkdir, emmə faizi. 6 aydan sonra bu çox azalır, 1 yaşından sonra demək olar ki, emmə, həqiqi emməmiş xayanın 1 yaşından sonra ümumiyyətlə emmə ehtimalı yoxdur. Əgər 6 ayını tamamlamış bir uşaqda kriptarxizm tək tərəfli və iki tərəfli diaqnozunu qoyuruqsa, ultrasəs müayinəsində də xayanın boyunu həcmini görürüksə, dəyərləndiriliksə, bu zaman əməliyyat göstərişi qoyuruq. Əməliyyat haqqında məlumat verəcəm təbii ki, digər tərəfdən isə əgər ümumiyyətlə xaya yerində yoxdursa, non-palpable xayadırsa, bu zaman diaqnostik laparoskopiya edirik 6 ayını tamamlamış uşaqlarda. Göbəkdən kamera ilə girərək qarın içərisi dəyərləndirilir və qarşımıza burada çıxacaq tablolar nədən ibarətdir? 40% ehtimal qarın içində xaya görə bilərik kamera ilə girdiyimiz zaman. 40% ehtimal kanal içərisinə girmiş toxumdaşıcı kanalı və damarı görə bilərik, amma xaya ya kiçikdir, ya inkişaf etməyibdir və ya torsiyonu olubdur, intrauterin dövrdə fəaliyyəti dayanıbdır. 10% ehtimal kanalın iç həlqəsində, yəni qaz kanalının iç həlqəsi ilə qarın arasında görə bilərik. 10% ehtimal isə ümumiyyətlə ageneziya, yəni inkişaf etməmiş bir şey toxuma görmüş ola bilərik. Əgər qarın içərisində biz xaya görürsə, təbii ki, bunu mərhələlər şəkildə və ya bir mərhələ və ya iki mərhələdə endirməmiz gərəkir. Ümumiyyətlə, xaya yoxdursa, uşaq həyatına tək xaya ilə davam etmək məcburiyyətindədir. Əgər kanal içərisində girmiş və inkişafdan qalmış, endirilməyəcək bir toxuma varsa, inguinal eksplorasyon dediyimiz, yəni qasıq kanalını laparoskopiyanı dayandırıb, qasıqdan kəsik edərək o inkişaf etməmiş toxumanı gələcəkdə bədxəstəli toxumaya çevrilməməsi üçün çıxarmamız tövsiyə olunur. Əgər tək xaya ilə qalan uşaqdırsa, bu zaman əməliyyat sırasında bir tövsiyə də odur ki, qarşı xayanın gələcəkdə torsiyon, yəni burulma ehtimalını sıfıra endirmək üçün o xayanı da xayalıq içərisində dikişlə təsbit edək ki, gələcəkdə bir xaya olduğuna görə burulma ehtimalı sıfıra enmiş olsun. Təbii ki, torsiyon olan xayadan danışdım. Bu ehtimal nə qədərdir deyə, nəyə görə bunu dikək deyə sual yarana bilər. Bu ehtimal 1%-dir, amma nəzərə alsaq ki, tək xayadır və torsiyon olduğu zaman o xaya itirilə bilər. Ona görə təsbit etməkdə fayda var. Tək xayası olan uşaq necə edəcək? Təbii ki, ailələr burada biraz əsas yaraşırlar, amma bilməlidirlər ki, tək xaya ilə bir oğlan uşağı gələcəkdə fertilizasiya baxımından, yəni övlə sahib olma baxımından bir problem normalda yaşamaz. Sadəcə problem tək olmasıdır ki, tək xaya və bu da travmalarda hər hansı bir bədxəstəlik yaranarsa və ya bir travma olarsa, bu uşağın daimi hormona bağlı qalmasına səbəb ola bilər. Ona görə çalışırıq ki, tək xayası olan uşaqlarda ailələrə uşağı biraz daha travmalardan uzaq tutmağa çalışın deyə tövsiyə edirik. Normal xayalarda əməliyyat, kriptarxizm əgər non-palpable deyilsə, yəni yüksəkdə isə, kanal içərisində isə, bu zamanda fərqli manevralarla kriptarxizm əməliyyatını 6-cı ayını tamamlamış uşaqlarda icra edə bilirik.
Bu sualı burada cavablandırmaq istəyirəm, çünki sosial şəbəkədə verilən suallardan biridir ki, bu sünnəti eyni vaxtda etmək olarmı? Bəli, kriptoarxizmlə eyni vaxtda əgər zaman problem yaratmırsa, yəni əməliyyat müddəti çox uzanmırsa, klinik seyri normal gedirsə, əməliyyatda xəstənin klinik vəziyyəti normaldırsa, kriptoarxizm əməliyyatında eyni vaxtda sünnət icra oluna bilər. Diagnostikası haqqında danışdım, ultrasəs müayinəsini vurguladım özəlliklə, ancaq bilmənizi istəyirəm ki, yəni xaya diagnostikasında, xüsusilə emməmiş xayan diagnostikasında kompüter tomografiyanın və magnet rezonans tomografiyanın yeri yoxdur. Yəni bunu ailələr hər zaman soruşurlar, ona görə bunu cavablandırmaq istədim və dediyim kimi ən önəmli şey əl müayinəmizdir. Əgər əl müayinəsində də xaya yerində yoxdursa, bu zaman diagnostik, yəni qarın içərisində baxış edib laparoskopi etmək lazımdır. Yalancı kriptoarxizm, yəni retraktil testis dediyimiz problemdən biraz danışmaq istəyirəm. Uşaqlarda, ümumiyyətlə kişi cinsində xaya ətrafında hər zaman kremaster dediyimiz bir əzələ var. Bu əzələnin vəzifəsi termorequlyasiyadır. Yəni isti havalarda xayanı bədəndən uzaqlaşdırmaq, soyuq havalarda isə tam əksinə bədəndən yaxınlaşdırmaq, yəni temperaturu tənzimləmək üçün bədənə yaxınlaşdırmaqdır. Bu kremaster refleksi xüsusilə 2-7 yaş arasında aktiv olur, 2-5 yaş arasında daha aktiv olur və hətta valideynlərdən biz soruşduğumuz zaman uşağın bezini açdıqları zaman belə xayanın səsə bağlı olaraq, reflektor olaraq yuxarıya doğru hərəkət etdiyini görə bilirlər. Yaxud da ultrasəs müayinəsi sırasında biz bunu görürük, xaya anidən prop dəydiyi zaman, yəni ultrasəs müayinəsinin alət toxunduğu zaman xayaların yuxarıya doğru hərəkət etdiyini görə bilirik. Bu kremaster refleksidir, normalda fiziolojik bir aktdır. Sadəcə kremaster refleksi yeniyetmə dövrünə qədər daim pozitiv qalarsa, bu o deməkdir ki, xaya günün çox hissəsini yuxarıda keçirmiş olacaq. Və belə durumlarda adətən bu tip xəstələr bizə, valideynlər, mən doktor uşağın xayasını heç vaxt yerində görmürəm kimi şikayəti ilə gəlirlər. Sadəcə yatanda görürəm, bəzən çiməndə görürəm deyə müraciət edirlər. Biz müayinə edərkən görürük ki, bu xaya yalancı kriptoarxizm, yəni tibbi dildə desə retraktil testisdir. Retraktil testislərdə normalda əməliyyat göstərişi yoxdur. Sadəcə, əgər xaya günün çox hissəsini yuxarıda keçirirsə və 7-13-14 yaş, yəni yeniyetmə dövrünə qədərki dövr, 7 yaşın üzərində bir uşaqdırsa və xaya retraktildirsə, günün çox hissəsini yuxarıda keçirirsə ki, biz bunu təsdiqləmək üçün çizəlgələr veririk, müsbət mənfi işarələri qoyurlar, gün içərisində özləri baxırlar valideynlər və bu müsbət mənfiləri qarşılaşdırırıq. Yenə də mənfilərin sayı müsbətlərdən çoxdursa, yəni günün çox hissəsini xaya yuxarıda keçirirsə və ən önəmlisi ultrasəs müayinəsində təqiblər sırasında, yəni ki, 3 dəfə 6 ay arayla olunmuş bir ultrasəs müayinəsinə baxdığımız zaman xaya həcmində, boyunda, xüsusilə həcmində kiçilmə görürüksə, bu zaman orxopeksiya, həmin xaya orxopeksiya əməliyyatı icra oluna bilər. Hətta Avropa Uşaq Pediatrik Uroloji Dərnəyinin də qaydlayınında yazılan budur ki, 3 uşaqdan birində, yəni yalancı kriptoarxizmin 3 uşaqdan birində cərrahiyyə ehtiyacı yarana bilər. Xaya və hormonal müalicə, yəni emməmiş xaya və hormonal müalicə haqqında da bilgi vermək istəyirəm. Bu da çox bilinən, verilən suallardan biridir. Kriptoarxizmdə həqiqətən də hormonal müalicənin rolu varmı? Belə deyim, əvvəllər bu müalicə tətbiq olunurdu. Yəni, human chorionic gonadotropin dediyimiz hormon tətbiq olunmaqla uşaqların xayasını endirilməyə çalışılırdı. Və araşdırmalar göstərdi ki, bu Amerika, həm Amerikadakı böyük mərkəzlərin araşdırmaları var. Pediatrik, Amerikan Pediatrik Asosiasiyasının bilgisi, həm Avropa Uşaq Urologiyası Dərnəyinin qaydlayını da bunu deyir ki, uzun müddətli araşdırmalarda gördülər ki, məsələn, 100 uşaqdan 20-sinə hormon verilirsə, emməmiş xaya səbəbilə, 100 uşağın 100-ünə hormon verilirsə, bunun sadəcə 20%-ində müsbət nəticə izlənilə bilər. Amma son verildikdən 6 ay sonra isə o 20%-ində, yəni 4 xəstədə təkrardan xaya yuxarı qayıtmış olur. Yəni bu o deməkdir ki, %16 başarılı olma ehtimalı var. Bu da tam təsdiqlənmiş bir müalicə deyil bu arada. Və bundan əlavə də belə bir çalışma aparıldı ki, böyük mərkəzlər çoxlu sayda
xəstələr arasında belə bir araşdırma apardılar uzun müddət və belə bir nəticəyə gəldilər ki, bir təcrübə qrupu, yəni plasebo qrupu götürdülər, bir xəyası əməliyyat olunmuşlar və bir də hormon verilmişlər. Bunların yeniyetmə dövrü və gələcək həyatındakı həyat fəaliyyəti, yəni cinsi fəaliyyətləri, fertilizasiyaları, yəni uşaq olub olmaması, xəyaların inkişafı bu baxımdan araşdırıldı və gördülər ki, hormon verilən qrupda hüceyrə sayında fərq olmasa da, amma apoptoz dediyimiz, yəni hüceyrə ölümündə, hüceyrənin proqramlaşdırılmış ölümü erkən başlayır. Xəyalarda bilinmədiyi səbəbdən iltihabi dəyişikliklər qat-qat artır və xaya həcmində kiçilmələr başlayır. Yəni hormon verilən uşaqların xaya həcmində gələcəkdə kiçilmələr başlayır, spermatogenez pozulur, geri hüceyrələrin fəaliyyəti pozulur. Və buna bu araşdırmadakı bu nəticəyə görüldükdən sonra həm uşaq endokrinoloji, həm Amerikan Pediatrik Assosiasiyası, həm uşaq uroloji dərnəkləri artıq emməmiş xaya əməliyyat problemində müalicə olaraq hormonal müalicəni kəsinliklə tövsiyə etmirlər. Bəzi durumlarda heç xayası olmayan uşaqlarda endokrinolojik araşdırma zamanı endokrinologlar test məqsədi ilə preqnil test dediyimiz test vardır ki, bu məqsədlə istifadə edə bilərlər, edirlər. Bəzən isə xayanın var amma həcmi boyu kiçikdir. Dəyərləndirmə açısından, müalicə açısından bəzən kiçik dozalarda endokrinolojik müalicə üçün istifadə oluna bilər. Amma bu emməmiş xayaları endirmək məqsədi ilə olan bir müalicə deyil. Bir digər problem isə bəd xəstəliyi işə çevrilmə məsələsidir ki, və bu məsələ təbii ki, ən çox araşdırılan bölmələrdən biridir. Bilinir ki, yeniyetmə dövründə əməliyyat olan xayalar vardır ki, məsələn, deyək ki, 12-13 yaşın üzərində emməmiş xaya səbəbilə əməliyyat olan uşaqlar da, müraciət edən uşaqlar da var. Yeniyetmə dövrünə qədərki dövrdə əməliyyat olan uşaqlar var və araşdırmalar göstərir ki, yeniyetmə dövründən sonra və o dövrə girəndə və ondan sonra əməliyyat olan xayalarda kanserə dönüşmə riski çox yüksəkdir. Xüsusilə yeniyetmə dövrünü tamamlamış yetkin bir insanda kriptarxizm varsa, böyük əksəriyyəti orxektomiya ilə nəticələnir. Çünki bəd xəstəlik işlərə çevrilmə potensialı çox yüksək olur və belə bir bilimsəl araşdırma da var ki, uşaqlar əgər emməmiş xaya diaqnozu qoyulubsa, 6 ayını tamamladıqdan sonra 6 ay ilə 12 ay arasında əməliyyat edilirsə, müəyyənləşdiriblər ki, bu müddət erkən əməliyyat olunduğu zaman xayanın boyunda böyümə baş verir, eyni zamanda bəd xəstəlik işə çevrilmə riski irəli yaşlardakı əməliyyatlardan qat-qat aşağıdır. Və bu bilgini də diqqətə alaraqdan artıq demək olar ki, əgər həqiqətən 6-cı ayını tamamlamış bir uşaqda emməmiş xaya varsa, əməliyyat tövsiyə edirik. Xüsusilə 6-cı ay ilə 18-ci ay tövsiyə olunur və nəzərinizə çatdırmaq istəyirəm ki, yüksəkdə qalan xayalarda 8-ci aydan etibarən histolojik dəyişikliklər artıq başlayır. Bundan əlavə, əgər xaya iki tərəfli emməmişdir xayadırsa və əməliyyat olunmursa, gələcəkdə müəyyənləşdirilir ki, %100 sperm üzərlərində azlı oligospermiya, %80 azospermiya müşahidə olunur və bu rəqəm isə əməliyyat olunmuş xayalarda 2-3 dəfə azdır. Yəni bu rəqəm də onu göstərir ki, kriptarxizm probleminin cərrahi müalicəsi gələcək üçün fayda vericidir. Mən bir tövsiyəm olacaq xüsusilə valideynlərə ki, düzdür, yeni doğmuş dövrdə uşaqların xaya müayinəsi olunur. Amma bunu deməkdə məqsədim odur ki, valideynlər xüsusilə mamalar, xüsusilə uşaqları müayinə edərkən, yuduz çimizdirərkən diqqətlərini çəkir xayaların hərəkətli olub-olmaması, yerində olub-olmaması. Ən kiçik bir şübhələri olduğu zaman bir uşaq həkiminə müayinə etdirmələrini tövsiyə edirəm. Çünki vaxtında qoyulmuş diaqnoz tam müalicə ilə demək olar ki, bir-birinə bərabərdir. Diqqətinizə görə təşəkkür edirəm. Suallarınızı Facebook səhifəsinə, Mərkəzi Gömrük Hospitalının Facebook səhifəsinə yönləndirə bilərsiniz. Mən onları ətraflı şəkildə yenə cavablandırmağa çalışacağım. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.